Vətən müharibəsindən sonra səngiyən erməni təxribatları son günlər yenidən intensivləşib. Belə ki, martın 3-dən başlayaraq ermənilər həm Qarabağda, həm də sərhəd bölgədə atəşkəsi pozublar. Bu da Azərbaycanın antiterror əməliyyatı keçirməsini zərurətə çevirir. Məlum məsələdir ki, ermənilər hər dəfə quyruqları qapı arasında qalanda qərbə üz tuturlar. Elə baş nazir Nikol Paşinyanın Fransaya son səfəri kimi. Ancaq son təxribatlar fonunda Paşinyan aprelin 9-da Rusiya Prezidenti Vladimir Putinlə görüşəcəyini bildirdi. Ehtimal olunur ki, baş nazirə Rusiyada bu dəfə qulaq burması veriləcək. Rusiyanın dik durmasını, o cümlədən bütün qərbə qarşı savaşmağı gözünə almasından sonra Paşinyanın özünə qayıdışı baş verir. Və təbii ki, deməli, aprel ayında baş tutacaq səfərdə də əsas məsələlərdən biri sülh müqaviləsi olması iddiası da bu mənada məqsədə uyğundur ki, Azərbaycanla Rusiya arasında müttəfiqlik müqaviləsi imzalanıbdır və bu regiondakı təhlükəsizlik prizmasından baxdıqda, o cümlədən Qarabağla bağlı məsələlərə baxdıqda, o cümlədən əlbəttə ki, Ermənistanla həm sülh müqaviləsinin imzalanması, həm də Zəngəzur dəhlizi məsələsində yeni reallıqlar ortaya qoyur. Bu halda ki, bütün Avropa Rusiyaya qarşı ciddi şəkildə sanksiyalar tətbiq edir və artıq qlobal miqyasda Zəngəzur dəhlizinin alternativ olaraq rolu artmağa başlayır. O mənada Ermənistanla Azərbaycan arasında müqavilənin bağlanmasından unikal fürsət ola bilməz. Ekspertlərin qənaətincə Paşinyanın Rusiyaya aprel səfəri böyük səs-küyə səbəb ola bilər. Çünki uzun müddətdir ki, hər kəsin gözlədiyi sülh müqaviləsinin imzalanacağı ehtimal edilir. Belə bir variantın gündəmə gəlməsi isə səbəbsiz deyil. Çünki bir müddətdir hər iki ölkə rəsmilərinin səfər siyahısı genişlənib. Müzakirələrlə ilgili qarşılıqlı danışıqların trafiği artdı. Şu an ortaya konulan siyasi emarələr, danışıqlar ve bölgedeki hareketlilik göz önünde bulundurulursa bir barış anlaşmasına giden sürecin ciddi bir şekilde müzakere edileceği gözüküyor. En çok Ermenistan tarafı anlaştı ki Azerbaycan'la ve Türkiye ile rızalaşmadan ondan sonra Ermenistan'ın ayakta kalması mümkün değildir. 44 günlük Qarabağ müharibəsinin üzərindən artıq kil keçib və ölkəmiz bu müddət ərzində bölgəyə sülhün gəlməsi üçün hər cür humanist addım atıb. Ehtimal ki, zəhmətimizin bəhrəsini görəcəyimiz gün heç də uzaqda deyil.